Oğul da dövlətindir, torpaq da bizimdir, dövlət də bizimdir. Oğul vətənindir, vətən də bizimdir, deyir şəhid anası Rasimə Əskərova. Oğlu Hüseyn Əskərovun şəhadət yolundan qürurla danışır. 44 günlük müharibədə vətən torpağını qanı bahasına işğaldan azad edən Əskərov Hüseyn 1995-ci il 3 iyun tarixində Gədəbəy rayon Qoşabulaq kəndində doğulub. 2001-2012-ci illərdə həmin kənddə orta təhsil alıb. 2013-cü ildə hərbi xidmətə yollanan Hüseyn 2015-ci ilə qədər xidmət edib. Hərbi xidməti zamanı dəfələrlə fəxri fərman və təşəkkürnamələrə layiq görülüb. 2017-ci ildə isə müddətən artıq hərbi xidmətə yollanıb və kəşfiyyatçı kimi xidmətini davam etdirib. 21 günü tezdən qardaş apardı, ötürdü yoldaşlarla, getdi o rəhmət edən yoldaşlarına, şəhid olan yoldaşlarına. Hə, getdi onlarla. Burada pilləkəndimdə maşına minəndə qardaş maşını bəri eləyən kimi dedi ki, mama, gəl görüşək. Mənlə öpüşdü, görüşdü. Bana bir zorlar o qaldı. Sonra da getdi, nə bilim, oradan da iki dəfə zəng elədi, 28-i, 29-u. Daha heç bir məlumat demədi, dedi, heç nə soruşma, dedi, haradasan, dedi, əzəlki yerdə, dedi, Murovda mı, dedi, hə, dedi, at çəkmək, çəkmədik. Qəşəng ürəklə danışdı, heç bir çətinlik də demədi. Mən də dedim, bala, bir tərdə özün qoru. Müharibədir, özü ona müğayyət ol, bacarına qədər. Ondan sonra 3 gün, 5 gün gözlədik, zəng yox, buraya zəng, oraya zəng qardaşı. Nəlim, hardansa nömrələr tapdı, zəng elədi. Bu dedi, 30-unda sağ salamat qoyduq, gəldik yaralananlar yoldaşlarla. Nəlim, biri dedi, ikisində salamat qoyduq, biri dedi, üçündə orduydu. Və burduydu, niyə zəng eləmir, nə bilim. Axtardıq, axtardıq, düz dekabr aynatan. Heç bir yerdən bizə məlumat demədilər. Yenə də ürəkli durdum, düz müharibə qutarına atam. Müharibə qutarına sonra dedik, yox, bu müharibə qutardı, niyə zəng eləmədi? Bir doğulum gedəndə deyiblər ki, şəhid olub. Hüseyn Əskərov müharibə başlayan zamandan Murov dağ ətrafı döyüşlərdə qəhrəmanlıqlar göstərib. Elə həmin bölgədə də şəhadətə yüksəlib. Zək gəldi, haradasa, dedi, mən Murov dağındayım. Bir daxırda zək gəldi, səncə burada döyüşdə olublar. Yəni 27-sində döyüş başlayıb, sentyabrın. Döyüş başlayıb, an 28-29-u bu danışdı. Dedi, heç nə soruşma, dedi, bir dənə heyvan alarsan qurbanlıq, gələndə kəsərik. An 29-unda danışa bilmədi, əlaqə kəsildi, səndə döyüşə gediblər, onu vurublar, başına vurublar, ondan sonra yoldaşı olub orada, onu da vurublar. Sonra özək gəldi ki, hə, belə tapılıb, gəlin. Elə dördün də elə bir yerdə çatılır. Bir üç gündən, beş gündən bir aralığında fərq olur. Oktyabr ayının 6-cı günü Maxa yoldaşının biri zəng elədi, deyir ki, belə-belə. Əliyev Məmmədin dəstəsi Gədəbəydə İvanov qulun baş leytanımız Əliyev Məmməd. Ondan bir xidmət eləyirdi. Bir kirədə qalırdılar, bir gəlib gedirdilər, onun dəstəsi vurulub. Dedim, ay, əmin olmağa sözdür də, yəni ki, birdən bir divallıq vurulub. Minamiyyət zərbələrlə ateşə tutulub olar oldu o yer. Yenə ümidim kəsmədim. Yenə axtardım. Gədəbəy rayonu icra hakimiyyətinə, vaykomatına, üst kənd sovetimizə, hərbi hissəsinə getdim. Və sonunda getdim Gəncədə hərbi prokurorluğa. Hərbi prokurorluqda mənə dedilər ki, oktyabr ayının 4-cü günü 16 radələrində şəhid olub. Murov qədər uca şəhadət yolu keçən Hüseyn Əskərovun 2 aydan çox nəşi tapılmayıb. Şəhidimiz dekabrın 9-u 2020-ci ildə doğulduğu kənddə dəfn edilib.